Ailə audit qurumlarının, beynəlxalq təşkilatların dövlət borcu üzrə işçi qrupunun nümayəndələri Bakıda bir araya gəlib. Hesablama Palatasının təşkil etdiyi toplantıda əsas diqqət üzv ölkələrlə bilik və təcrübə mübadiləsinə yönəlib. Bildirilib ki, aparılan təcrübə mübadiləsi yeni metodologiyaların hazırlanması, milli qanunvericiliklərin beynəlxalq standartlara inteqrasiyası, yeni standartların hazırlanması və bu standartlarda ümumi yanaşmanın vahid yanaşma kimi təqdim edilməsinə kömək edəcək. Bu toplantıda 27 ölkədən 58-ə yaxın nümayəndə üzvə iştirak edir. Toplantı bizim üçün çox böyük əhəmiyyət kəsb edir. Bildiyiniz kimi, hər bir dövlətin maliyyə siyasətini də dövlət borcu müstəsna rol oynayır və biz bu toplantıdan ümumiyyətlə əvvəlki toplantılardan da əldə etdiyimiz nəticələrə uyğun olaraq və Hesablama Palatası olaraq öz missiyamızı dövlət borcu sahəsində öz istiqamətimizi daha da təkmilləşdirmək, effektiv əməkdaşlığı artırmaq və geniş fikir mübadiləsi aparmaqla yeni-yeni tədqiqatlar əldə etməkdən ibarətdir.